36.500 hektara yaxın əkin sahələrinin suvarılmasına xidmət edən Ağdaş Suvarma Sistemləri İdarəsi 2022-ci ildə 15.376 hektar sahədə dənli bitkilərin suvarılmasında 3 dəfə, 8.563 hektar yem bitkiləri sahəsində 6 dəfə, 1.288 hektar bostan tərəvəz sahəsində 5.7 dəfə, 6.035 hektar çoxillik bitkilər sahəsində 5.4 dəfə, 4.450 hektar həyətyanı sahələrdə 6.6 dəfə, 681 hektar çəltik bitkiləri sahəsində 4 dəfə, 252 hektar biyan bitkiləri sahəsində 4 dəfə vegetasiya suvarılması aparıb. Ötən il ərzində üst-üstə 170 min hektara yaxın sahədə suvarılma aparılaraq yekunlaşıb. İdarə ötən il olduğu kimi bu ildə yeni suvarma mövsümü üçün hazırlıq işlərini bir neçə istiqamətdə davam etdirir. Rayonun ən qədim kəndlərindən olan Qaradeyin kəndində yay aylarında suvarmada olan çətinliklər artıq aradan qaldırılıb. Hal-hazırda biz Ağdaş rayonunun Qaradeyin kəndində yerləşirik. Qaradeyin kəndinin 1621 hektar suvarıla bilən əkin sahələri vardır. Kənd qədim və böyük kənddir. Yay aylarında kənddə, xüsusilə kənddə yay aylarında su problemləri əmələ gəlir. Bu problemlərin qarşısını almaq üçün cəmiyyət tərəfindən deməli, xüsusi formada bizə avadanlar ayrılmışdır. Belə ki, 75 kilovat elektrik mühərikliyi işləyən D tipli 2021-ə nasos avadanlığı verilmiş. Həmin avadanlıq Qaradeyin kəndinə xidmət edən bir nömrəli nasosa quraşdırılmışdır. Bu nasos üzən nasos stansiyalar sinifinə aiddir. Bu iki aqreqatlı nasos stansiyadır. Nasos stansiyanın iş prinsipi ən çox yay aylarının daimi olduğundan bütün gücü ilə işləmək məcburiyyətindədir. Bu problemləri aradan suvarmada olan çətinlikləri və problemləri aradan qaldırmaq üçün biz burada yenidən qurma işləri apardıq və əminəm ki, cari ildə suvarmada heç bir problemi qalmayacaq bu kəndə. Suvarılmanın yaxşılaşdırılması, su itkisinin qarşısının alınması istiqamətində də Ağdaş Suvarma Sistemləri İdarəsi tərtib olunan plana uyğun olaraq dildən təmizləmə və torpaq məcralı kanalların beton üzlüyə alınması işlərini davam etdirir. Ötən il ərzində suvarma kanallarında mexanizmlər vasitəsilə aparılan dildən təmizləmə işlərinin həcmi 820 kilometr olub. Bundan başqa idarə tərəfindən 14 ədəd müxtəlif hidrotexniki qurğuda cari təmir işləri görülüb. Əsaslı təmir işləri çərçivəsində Hacılı kəndi ərazisində öz başlanğıcını yuxarı Şirvan kanalından götürən köhnə beton üzlüklü suvarma kanalında əsaslı təmir işləri, o cümlədən kanalın beton üzlüyə alınması və üzərindəki hidrotexniki qurğuların əsaslı təmiri həyata keçirilib. Respublikamızın bütün rayonlarında olduğu kimi, Ağdaş rayonunda da torpaq kanalların beton üzlüyə alınma işləri müvəffəqiyyətlə davam etdirilir. Hal-hazırda yanında durduğumuz bu kanal Ağdaş rayonunun 5 kəndini suvarma suyu ilə tam təmin edir. Bu kanal vasitəsilə 900 hektara yaxın ərazi suvarması müvəffəqiyyətlə aparılır. Əvvəllər kanal torpaq kanal olduğundan suvarma keyfiyyəti həddindən artıq aşağı idi. Suvarma dövründə çox böyük çətinliklərimiz əmələ gəlirdi. O çətinlikləri aradan qaldırmaq üçün kanalın beton üzlüyə alınması işləri aparıldı. Hal-hazırda bu kanalın uzunluğu 3.9 kilometrdir. Bunun 1.6 kilometrli hissəsi beton üzlüyə alınıb, cari ildə də qalan hissəsi də cari ildə beton üzlüyə alınma işləri aparılacaqdır. Qeyd edək ki, Ağdaş Suvarma Sistemləri İdarəsi suvarma ilə yanaşı daşqın və selə qarşı mübarizə tədbirləri də aparır. Bu işlər çərçivəsində ötən il Türyançay çayında, Türyançay qəsəbə yaxınlığında, Gürcüva və Dəhnə kəndləri ərazisində və Qəsil kəndi ərazisində mexanizmlər vasitəsilə 240 min kub metr çay məcrasının təmizlənməsi işi həyata keçirilib.